kafasına almıştı. Cebrail dövlesade o düşmanın boynunu vurmuştu. Aman Allah'ım, dün ne dikti oğullarımız yatır burada. Sağ olun Nergis hala, bizi buraya getirdinizsin. Size teşekkürümüzü bildiririm. Gelmez kızım. Çok sağ olun Rügeyye hala. Biz burada gördük ki, öz vətəninə və xalqına xidmət edən şəhidlərimizin məzarlarını gördük. Allah onlara rəhmət edəsin. Hə uşaqlar, indi isə gəlin gedək. Bir də sizi bura qələbədən sonra gətirəcəm. Zəfər xəbərini vermək üçün. Gəlin.